21 Oktyabr 2021'de akşam saatlerinde demek düşman tarafından bunlar üzerine hücum olup bu hücum nəticəsində bunları pulemet atışına tutublar. Gündüz dumanmış atışması duman olub. Sonra duman çəkdikdən sonra bunların intiham komandirinin qıçı qırılıb da elə bil ki atışın qıçı deyib senaryadın vanması deyirlər. Elə bir şey qıçın qırıb bu çiyinini atıb komandirini çıxardıb oradan. Çıxardıb gəlib dirsək kimi varmış. Dirsəkdən aşanda düşman tərəfdən görülüb minamiyyat atıblar. Biz qardaşım şəhid olub orada. Lirikdə baldızım oğluna zəng elədim, ondan öyrəndim. O dedi, gəliyim Çərkəz yaralı. Sıraz bildim ki, bu belə haqq hesabı var ki, mənim öylə də ağrafam tökülüyüm mənim həyatım. Söhbət ondan gedir. Savaş deyirlə, nata komandayım. Qəşək, qəşək. Əslində, tək ifadə ilə özünü yox, bütün Azərbaycanı təqdim etdi. Kadır, kiçik çavuş Çərkəz Teyyublunun döyüş yoldaşları ilə birgə düşmənə məxsus postu ələ keçirməsi zamanı çəkilib. İndi bu görüntü onun ailəsi üçün xatirəyə çevrilib. Çünki 24 yaşlı komandir Füzuli istiqamətində gedən döyüşlər zamanı şəhadətə yüksəlib. Bununla da arzusu reallaşıb. Ailəsi deyir ki, döyüşlər başlayan kimi Çərkəz iştirakçı olub. Elə onunla da tez-tez əlaqə saxlayaraq danışıblar. Mən işdəydim. İşdə mən səhərcə zəng elədi, 27 sentyabr səhərcə tezdən zəng elədi. Mən dedim, mən gedirəm, dedim, hara gedirsən? Dedi, sonra deyərəm, deyiləsi deyir. Sonra mən də xəbər tutdum ki, bəs müharibə başlayıblar. Sonra həmişə də danışırdı mənlə, həmişə evdəkiləri atam, anamı mənə tapışırdı. Mən özür istəyən bacı oğlunu çox istəyirdi. Həmişə onu danışırdı, evə gedəndə mənə ondan danışdır. 27 sentyabr 2020-ci ilə 2-ci Qarabağ döyüşləri başlayanda o müharibəyə yollandı. Həmin müharibə ərzində o Füzuli bölgələrində, sonra Cəbrayilin alınmasında, kəndlərin alınmasında, Zəngilanın kəndlərini, Zəngilan alınmasında fədakarlıqla iştirak edib. Gündə telefon əlaqəsi yaradı, dedi, ata mənə görə narahat olma, bir də mən ölsəmdə sən baş verdirsin, mən vətən uğrunda öləcəm. 21-i 9:45-də mənlə danışıb, ondan sonra telefon əlaqələri kəsdi mənim oğlumla. Ara bir atası ilə, anası ilə danışıydı. Bir də onda qapıda kəsəsi deyəcəyim, ürəyim partlayıb olur. Bir də onda gördüm ki, 23-ci gecə axşam çağı xəbər gəldi, oğlun ölübdü. Bundan sonra qardaşım, yoldaşım getdi, uşağımı götürdü, cəbhədən gətirdi. Şəhid Çərkəz Teyyublu düşmən postuna bayraq sancanlardan olub. 3 komandirmişlər bunlar. Bu komandirlərin hər birinin cibində bayrağı varmış. Deyiblər ki, hansı postu alandı, o bayrağı sancanlardır. Elə olub ki, postun qabağında, erməni postun qabağında yadda var. Qabağında tankı vurublar, erməni tankı. Sonra Teyyublu Çərkəz bayrağı çıxardı deyib komandir. Mən gedib o bayrağı sancıb qayıdacağım bura. Gedib o bayrağı həmin erməni postuna sancıb. Bəli, bayrağı da sancıb. Onu da sonra bilmişim, öləndən sonra bilmişim. Elə bayrağı sancan oğul ilə ata, ana, öylət, həmsə fəxr elər. Qurur duyuram mən qardaşımla. Düzdür, çətindir. Adam içində çəkir, amma qurur duyuram ki, mənim qardaşım mənim başımı, atamın, anamın başını uca elədi. Bəli, kiçik çavuş Çərkəz Teyyublu yurdu yaşatmaq üçün can verən və buna görə vətən uğrunda medalı ilə təltif olunan qəhrəmanlardandır. İndi onunla tək ailəsi deyil, bütün Azərbaycan qurur duyur.